Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakı Baş Səhiyyə Mərkəzinin tabeliyindəki 3 saylı tələbə poliklinikasına yeni baş həkim təyin olunub. İqtisadiyyatasının əldə etdiyi məlumata görə bu vəzifəyə həkim nevropatolog Adilə Ukalayeva təyinat alıb. O, bu vəzifədə həkim Aybəniz Hacıyevanı əvəzləyib. Qeyd edək ki, Ukalayeva uzun illər Abşeron rayon uşaq poliklinikasının baş həkimi vəzifəsində çalışıb. Məlumata görə onun əvvəlki vəzifədən çıxarılmasına səbəb fəaliyyətindən narazılıqların olduğu bildirilir.